Qəza zamanı sərnişin dünyasını dəyişib, sürücü isə bədən xəsarətləri alıb. Yol qəza hadisəsi dekabrın 11-də saat 22 radələrində Bakı-Qazax avtomobil yolunun Hacqabul rayonu Pirsaat kəndindən keçən hissəsində baş verib. Qəza zamanı Hacqabul rayon sakini Əskərov Bəxtiyar Əvəzkərovunun idarə etdiyi VAZ-21015 markalı avtomobil və KAMAZ markalı yük maşını toqquşub. Hadisə nəticəsində minik avtomobilində olan sərnişin rayon sakini Abuzərli Ağabəy Dursun oğlu dünyasını dəyişib. Xəsarət alan sürücü isə Şirvan şəhər mərkəzi xəstəxanasına aparılıb. Faktla bağlı araşdırma aparılır. Aydın Yavərzadə, İlgiz Abdurrahmanlı, Dünya TV.